Sahibkarlıq subyektləri tərəfindən yol verilən korrupsiya hüquq pozmalarına qarşı mübarizə istiqamətində prokurorluq orqanlarının kompleks tədbirləri davam etdirilir. Belə tədbirlərdən biri kimi Nuhiyev Qalib Pirməmmədoğlunun qanunsuz olaraq sahibkarlıq fəaliyyəti ilə məşğul olması barədə daxil olmuş məlumat əsasında həyata keçirilmiş təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə idarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və 192.1 xeyli miqdarda gəlir əldə etməklə qanunsuz sahibkarlıq maddələri ilə cinayət işi başlanıb. Aparılmış əməliyyat istintaq tədbirləri ilə Qalib Nuhiyevin 2019-cu ilin dekabr ayından etibarən Xudaverdiyev Eltaş Həsənoğlundan icarəyə götürdüyü Bakı şəhəri Nərmanov rayonu Ziya Bünyadov prospekti 110 ünvanında yerləşən qeyri-yaşayış sahəsində qanunvericiliyin tələblərini pozaraq Eltaş Xudaverdiyev ilə birgə müvafiq dövlət qurumlarından icazə almadan və xüsusi lisenziya əldə etmədən gizli şəkildə müxtəlif xarici valyuta təşkilatlarının alqı-satqısı fəaliyyəti ilə məşğul olmalarına və bu yolla 60.000 manat məbləğində gəlir əldə etmələrinə əsaslı şübhələr yaranıb. Özü təqdim edir zəhmət olunsa. Nuhiyev Qalib Pirməmməd. Qalib müəllim, deməli Binəqədi rayon məhkəməsinin 8 yanvar 2021-ci il tarixli müvafiq qərarı əsasında sizin hal-hazırda fəaliyyət göstərdiyiniz obyektlər baxış keçiriləcək. Siz hal-hazırda bu obyektlə hansı fəaliyyətlə məşğulsunuz? Valyuta mübadiləsində məşğulam. Siz valyuta mübadiləsi fəaliyyətlə məşğul olmaq üçün müvafiq lisensiya icazə almısınız? Deyir. Hal-hazırda fəaliyyət göstərdiyiniz obyekt kimə məxsusdur? Dünya Ticarət Mərkəzinə məxsusdur. Dünya Ticarət Mərkəzində sizin aranızda hər hansı bir icarə müqaviləsi var? Yoxdur. Sizin faktiki olaraq burada bu aşkar olunan vəsaitlər kimə məxsusdur? Özümün məxsusdur. Nə qədər vəsait var burada? Təqribən 100 min ABŞ doları. 100 min ABŞ doları siz aradan əldə etmişsiniz? Borc almışam oradan buradan. Biz indi baxış keçirəcəyəm, vəsaitləri bizə göstərin zəhmət olmasa. Bununla əlaqədar məhkəmə qərarı əsasında valyuta dəyişmə məntəqəsində texniki vasitələrdən istifadə etməklə həyata keçirilmiş baxış zamanı külli miqdarda müxtəlif məbləğlərdə yerli və xarici valyutalar, həmçinin pul vəsaitinin dövriyyəsinə dair qeyd dəftərləri və kompüterlər aşkar edilərək götürülüb. 10 yanvar 2021-ci il tarixdə Qalib Nuhiyev və Eltaş Xudaverdiyev şübhəli şəxs qismində tutulub. Hazırda cinayət işi üzrə əhəmiyyət kəsb edən halların, cinayətlərin törədilməsində hər hansı formada iştirak etmiş digər şəxslərin müəyyənləşdirilməsi istiqamətində tədbirlər davam etdirilir.